Salam uşaqlar, bugün biz sizden yeni bir dil qaydasını öyrənəcəyik. Əvvəlcə biz bu rəsmə baxaq. Uşaqlar, biz bilirik ki, bir ildə 4 fəsil var. Yaz, yay, payız, qış. Gəlin fikirləşək görək bu fəsillərdən hansını biz 2 adla adlandıra bilirik. Bəli, mən artıq bilirəm ki, siz cavabı tapdınız. Biz yaz fəslinə həm də bahar fəsli deyirik. Və yaz və bahar sözləri bir-birini cümlədə asanlıqla əvəz edə bilir. Və bu zaman cümlənin mənasına heç bir zərər gəlmir. Məsəl üçün, Əhməd bahar fəslini xoşlayır və ya da ki, Əhməd yaz fəslini xoşlayır. Heç bir cümlənin mənasına zərər gəlmədi. Sadəcə olaraq, yaz sözü bahar sözü ilə əvəz olundu. Bəzən eyni bir əşyanın əlaməti və hərəkəti bir neçə sözlə əvəz edə bilirik. Məsələn, bu şəkildə gördüyümüz əşyaya eynək, gözlük və ya çeşmək demək olar. Yəni, cümlə daxilində bu sözlər bir-birini asanlıqla əvəz edə biləcək. Belə sözləri biz yaxın mənalı sözlər adlandırırıq. Məsəl üçün, bayaqların bahar yaz sözü kimi onlar da bir-birini əvəz edə bilir və bu sözlər, yaxın mənalı sözlər adlanır. Məsələn, Əhmədin eynəyi sındı. Mən bu sözü, yəni eynək sözünü asanlıqla gözlük sözü ilə əvəz edə bilərim. Əhmədin gözlüyü sındı. Yəni eynək sözünü ona yaxın mənalı olan gözlük sözü ilə əvəz etdim və bu zaman cümlənin mənasına heç bir zərər gəlmədi. Bəli, bir-birini əvəz edə bilən belə sözlərə yaxın mənalı sözlər deyilir. Yaxın mənalı sözlərə biz həm də sinonim sözlər deyirik. Görsün, mütərcə içində yazmışam. Siz yuxarı siniflərə keçdikcə artıq sinonim terminindən istifadə edə biləcəksiniz. Harada sinonim sözünü görsəniz, bilin ki, bu zaman sizdən yaxın mənalı sözləri soruşun. Siz hər iki termini yadınızda saxlasanız daha yaxşı olar. Yuxarıda göstərdiyimiz nümunədəki kimi yaxın mənalı sözlər cümlə daxilində bir-birini əvəz edə bilir. Məsələn, Ramiz dayı maşını həyətə sürdü və yaxud da Ramiz dayı avtomobili həyətə sürdü. Görürsünüz, uşaqlar, maşın sözünü biz asanlıqla ona yaxın mənalı olan avtomobil sözü ilə əvəz edə bildik. Yəni, maşın və avtomobil sözü yaxın mənalıdır və cümlə daxilində bir-birini əvəz edə bildilər. Uşaqlar, mən yaxın mənalı sözləri sizin üçün nitq səslərinə görə qruplaşdırmışam. Ad bildirən yaxın mənalı sözlərə baxaq əvvəlcə. Bilirik ki, ad bildirən sözlər həm də isim adlanırlar. Yuxarı siniflərə, yəni ibtidai sinifdə oxuyan uşaqlar artıq yuxarı siniflərə keçdikcə ad bildirən sözlər yerinə isim terminindən istifadə edəcəklər. Uşaqlar, bilirik ki, isim, yəni ad bildirən sözlər kim nə hara suallarına cavab verir. Yaxın mənalı sözlər həmişə eyni nitq səsinə aid olacaq. Eyni. Məsəl üçün, deyək ki, biri sifət, biri isim ola bilməsi heç vaxt yaxın mənalı sözün. Məsəl üçün, arzu, istək, dilək, murad. Arzu nə? Arzu, istək nə? İstək, dilək nə? Dilək. Görürsünüz, uşaqlar, bu sözdən hər biri ismin suallarına cavab verir. Nə sualına? Və artıq biz bilirik ki, bunlar ad bildirən yaxın mənalı sözlərdir. Çünki ad bildirən sözlərin sualına cavab verir. Və yaxud da ki, ləpə, dalğa, bahar, yaz, qəlb, ürək, könül. Yəni, bu sözlərin hər biri nə sualına cavab verir. Əslində qalsa, yaxın mənalı sözlər çoxdur. Sadəcə olaraq, mən müəyyən qədər sizləri izah etməyə çalışacağım. Bax nümunələrə. Məsələn. Baharda ağaclar çiçək açır. Baharda sözünü hansı sözlə əvəz edə bilərik? Bayaqlarım ilk başlayanı dedik. Yazda ağaclar çiçək açır. Burada baharda və ya bahar və yaz sözləri bir-birini asanlıqla əvəz edə bilib. Və yaxud da ki, güllərin ətri ətrafı bürümüşdü. Və ya çiçəklərin ətri ətrafı bürümüşdü. Gül və çiçək şəkli sözləri üzr istəyirəm, bir-birini asanlıqla əvəz edə bilir. Yəni, güllərin ətri ətrafı bürümüşdü və ya çiçəklərin ətri ətrafı bürümüşdü. Görürsünüz, bunlar cümlə daxilində bir-birini asanlıqla əvəz edə bilir və bu zaman cümlənin mənasına heç bir zərər gəlmir. Sadəcə olaraq, güllərin sözünü ona yaxın mənalı olan çiçəklərin sözü ilə əvəz etmişik. Baxaq tapşırığımıza. Qasırğa sözünə yaxın mənalı, yəni qasırğa sözünə sinonim söz hansıdır? Qasırğa, duman, fırtına, yoxsa tüstü sözü? Bəli, artıq bilirəm ki, siz cavabı tapmışsınız. Qasırğa sözünə yaxın mənalı söz fırtınadır. Yəni cümlə daxilində qasırğa sözünü fırtına sözü ilə əvəz edə bilərsiniz.
Məsəl üçün, deyə bilər ki, güclü qasırğa evlərin damını dağıtdı, uçurtdu. Və ya da ki, deyə bilərəm ki, güclü fırtına evlərin damını dağıtdı. Yəni, görürsünüz uşaqlar, cümlə daxilində qasırğa və fırtına sözləri bir-birini əvəz edə bilir. Gəlin, indi isə əlamət bildirən yaxın mənalı sözlərə baxaq. Əlamət bildirən sözləri biz həm də nə adlandırırıq? Sifət adlandırırıq. Bəli, biz bilirik ki, sifətin suaları hansıdır, necə, nə cür, hansı. Bayaq dediyim kimi, yaxın mənalı sözlər eyni nitq hissəsinə aid olmalıdır. Məsəl üçün, gözəl, göyçək, qəşəng, necə, gözəl, necə, göyçək, necə, qəşəng. Gördünüz uşaqlar, bu üç sözün hər biri sifətə aiddir. Sifətdir və sifətin suallarına cavab verir. Məsəl üçün, gözəl qız, göyçək qız, qəşəng qız. Görürsünüz, və ya da gözəl insan, göyçək insan. Yəni, bu sözlər bir-birini əvəz edə bilir. Və ya da ki, qoca, yaşlı, ağıl, cavan, gənc, kasıb, yoxsul. Ya da uca bina, hündür bina. Bunlar isə əlamət bildirən yaxın mənalı sözlərdir. Gəlin nümunələrə bax. Nailə xala dadlı piroq bişirdi. Və ya Nailə xala ləzzətli piroq bişirdi. Görürsünüz uşaqlar, dadlı və ləzzətli sözləri bir-birini asanlıqla əvəz edə bilib. Dadlı sözünü ona yaxın mənalı olan ləzzətli sözü əvəz edib. Dadlı necə, dadlı, ləzzətli necə, ləzzətli. Görürsünüz uşaqlar, hər ikisi eyni nitq hissəsinə aiddir. Həmçinin kasıb qoca qürurlu idi, yoxsul qoca qürurlu idi. Kasıb necə, yoxsul necə. Görürsünüz uşaqlar, bir-birini çox asanlıqla əvəz edə bilib. Gəlin baxaq, söz sırasını tamamlayaq. Mehriban, səmimi, xoşxasiyyət. Sizcə bu sözlərə yaxın mənalı hansı sözü əvəz edə bilərik? Bəli, əminəm ki, siz artıq bunu tapdınız. Və ya əlamət bildirən yaxın mənalı sözlər hansıdır? Uşaqlar, deməli, baxırıq tapşırığımıza diqqətlə. Gözlük, eynək, gözəl, göyçək, oturmaq. Biz bu tapşırıqların cavabı üzərində işləyək. Baxın, söz sırasını tamamlayırıq. Mehriban insan, səmimi insan, xoşxasiyyət insan və istiqanlı insan. Deməli, səmimi, xoşxasiyyət, mehriban insana yaxın mənalı söz hansı oldu? İstiqanlı sözü oldu. Uşaqlar, deməli, bu sözlər bir-birini əvəz edə bilir və bu sözlərin hər biri əlamət bildirən sözlərdir və necə sualına cavab verir. Zaman uşaqlar görürlər ki, hər üç variantda cavablar yaxın mənalı sözlərdir və bu zaman onlar biraz çaşa bilərlər. Məsəl üçün, səhv edə bilərlər. Məsələn, əlamət bildirən yaxın mənalı sözlər hansıdır? Uşaqlar, burada görürük ki, A, B, C variantında hər biri yaxın mənalı sözdür. Lakin burada bizdən əlamət bildirən yaxın mənalı sözü istəyir. Gözlük, eynək. Nə gözlük, nə eynək. Bilirik ki, ad bildirən sözlər nə sualına cavab verir? Əlamət bildirən söz soruşur. Oturmaq, əyləşmək. Oturdu, nə etdi, oturdu, əyləşdi. Bu isə hərəkət bildirən yaxın mənalı sözdür. Bəli, hər A variantda, C variantda yaxın mənalı sözdür. Lakin A variantı ad bildirən yaxın mənalı sözdür. C variantı isə hərəkət bildirən yaxın mənalı sözdür. Lakin B variantında gözəl və göyçək sözləri yaxın mənalı əlamət bildirən sözdür. Bəli, yəni sifətdir. Gözəl necə, gözəl bilirik ki, əlamət bildirən sözlərin sualları necə, nə cür, hansıdır? Gözəl necə, göyçək necə? Deməli, əlamət bildirən yaxın mənalı sözümüz hansı oldu? Gözəl, göyçək sözü. İndi isə baxaq, hərəkət bildirən yaxın mənalı sözlərə. Hərəkət bildirən sözləri biz həm də feil adlandırırıq. Nə etdi, nə edir, nə edəcək suallarına cavab verir. Məsəl üçün, oturmaq, əyləşmək. Oturdu, nə etdi, əyləşdi, nə etdi? Demək, söyləmək, danışmaq, nəql etmək. Uşaqlar, biz bilirik ki, artıq keçdikcə siz şahid oldunuz ki, bəzən bir sözün bir neçə sinonimi ola bilər, daha çox sinonimi ola bilər. Məsəl üçün, demək, söyləmək, danışmaq, nəql etmək. Bunlar görürsünüz, demək sözünün nə qədər yaxın mənalı söz var.
Qaçmaq, yüyürmək, arzulamaq, istəmək, sevinmək, şadlanmaq, çağırmaq, səsləmək. Bunlar isə hərəkət bildirən yaxın mənalı sözlərdir, yəni sinonimlərdir. Mən bacardıqca sinonim sözünü də sizə təkrar edirəm ki, sizin yadınızda artıq qalsın ki, yaxın mənalı sözlər həm də sinonim sözlərdir. Uşaqlar, mütləq ad bildirən sözlərin isim olduğunu, əlamət bildirən sözlərin sifət olduğunu, hərəkət bildirən sözlərinizə feil olduğunu yadınızda saxlayın. Baxırıq. Anası Nicatı səslədi və ya anası Nicatı çağırdı. Səslədi, çağırdı. Nə etdi? Səslədi, nə etdi? Çağırdı. Göz uşaqlar, səslədi və çağırdı sözü bir-birini asanlıqla neyinib, əvəz edə bilib və bu zaman cümlənin mənasına heç bir zərər gəlməyib. Sadəcə olaraq səslədi sözünü ona yaxın mənalı olan və hərəkət bildirən çağırdı sözü ilə əvəz etmişəm. Və yaxud da ki, Çimnaz nənə uşaqlara nağıl danışdı. Danışdı sözünü hansı söz əvəz edə bilərəm? Söylədi sözü ilə. Timnaz nənə uşaqlara nağıl söylədi. Gördünüz uşaqlar, danışdı sözünü ona yaxın mənalı olan digər hərəkət bildirən sözlə əvəz edə bildim. Gəlin baxaq, cümləni yaxın mənalı hərəkət bildirən sözlərlə tamamla. Məsələn, Samir zalda ona göstərilən yerdə biz bura elə yaxın mənalı hər iki cümləyə sözlər qoymalıyıq ki, hərəkət bildirən sözlər cümlə tamamlansın və yaxın mənalı sözlər olsun. Deməli, Samir zalda ona göstərilən yerdə oturdu və ya Samir ona zalda göstərilən yerdə əyləşdi. Görürsünüz, oturdu və əyləşdi sözləri bir-birini asanlıqla əvəz edə bilib və hərəkət bildirən sözlərdir. Diqqətinizə görə minnətdaram. Əgər videonu bəyəndinizsə, kanalıma abunə ola bilərsiniz. Çox sağ olun.